Necə düşünürsünüz? Yəni Qarabağın növbəti oyunlarda belə oyunlar izləyə biləcəyikmi, yoxsa əksinə dəyişəcək yanaşma? Belə oyunlar deyəndə rəqibin səviyyəsindən, keyfiyyətindən çox şanslı. Bax, Qarabağla maçlarda gördük ki, bu keyfiyyət həqiqətən də var sabahda və biz daha öncə danışmışıq, yəni bir çox futbolçular, dediyimiz kimi yeni gələn legionerlər belə, yəni hansı komandaya qeyd edəndə ölkəmizdə Qarabağla yanaşır, yəni sabahın adını çəkirlər. Halbuki hələ yalnız bu mövsüm görənlərdən danışıram. Bəli. Halbuki bu mövsüm yəni o görünmür ki, o komanda içəbiyyatından keyfiyyətli komandalarındandır sabah. Amma bu demək ki, meydanda bu daha yaxşı hiss olunur, futbolçular daha yaxşı qiymət verə bilir. Demək ki, bu keyfiyyət var və bu keyfiyyətdən istifadə etmək lazımdır. Sabahın Qarabağla oyunları yaxşı keçirməsi və onun mövsümdə artıq ikinci dəfə məğlub etməsi ilə yanaşı, vurduğu qolların sayına baxmaq lazımdır. Fantastikadır. Yəni, neçə 7 qol 4-3 və 3-3 orada, kubukda daha bir qol 8, burada daha 3 qol 11. Ondan öncə daha bir gol, 12 gol, 6 oyunda 12 gol. Yəni oyun üstündə ən çox ümumiyyətlə Qarabağ gol olmuş komandadır. Oyun başında 2 gol düşür. Yəni sən Qarabağ hər oyunda 2 gol vura bilməzsən. Yəni orta hesabla belə düşməsi bu çox yaxşı göstərir. Yəni komandanın hücum xəttindəki keyfiyyətindən söz açan məsələdir. Amma bu keyfiyyəti niyə aça bilmirlər, niyə göstərə bilmirlər? Bu çox böyük bir sualdır. Yəni bunu indi Qarabağla maçlarla, yəni ki Qarabağla maçları birbaşa, bu da həm də yəqin məşqçilərin də problemidir. Qarabağla maçlardakı performansı birbaşa digər rəqiblərə çevirmək olmur. Bəlkə də bilirəm, bu nə qədər absurd səslənə bilər ya yox. Sabah səviyyəsində komandalar liqamızda bəlkə çox olsaydı, futbolçunun fərdi performansı baxımından, fərdi keyfiyyəti baxımından, sabaha bəlkə daha asan olardı. Bilmiyorum, ötən mövsümdə Murad Musayevdən şikayətlənir, amma bu güclü, özünü güclü sayın komandanın həll etməli olduğu, çözməli olduğu problemlərdir. Ona qarşı qapanan və ya ondan daha zəif olan, ona qarşı iki qat güclü mübarizə aparan komandalarla maçlarda nəticələr əldə etməlidir. Keçən mövsüm ki, bunu bacarırdı komanda. Bu mövsüm bacarmırsa, bu artıq bu mövsümə aid suallardır. Bu mövsüm futbolçuların performanslarına aid suallardır. Rəşad qeyd etdi Rasavarin oyununu. Həqiqətən də oyunda ən yaxşılardandır. Müdafiə ümumiyyətlə bir mənalı olaraq məncə yəni yaxşılardandır. Hətta sadəcə bir qısa bir klip bəlkə bu oyunda Rasavarin etdiyi hərəkətlərindən qısa bir klip təşkil edəsək. Adici birə-bir epizodlarda zərbələrin qarşısına, neçə zərbənin qarşısına alıb, neçə topu, neçə ötürmənin qarşısına alıb, neçə vəziyyətdə kritik müdaxilə edib. Yəni həqiqətən ən yüksək qiymətə layiq futbolçulardandır, bu dəqiqdir. Və bəlkə də ən çox, ən az danışdığımız, amma əslində diqqət yetirməli olduğumuz məsələlərdən biri bu mövsümki sabahın çıxışlarında. Məhz İras Abarin mövsümün böyük hissəsini, bəlkə böyük olmasa da, önəmli bir hissəsini zədə səbəbindən buraxmasa da, iki dəfə zədəli olub və kifayət qədər uzun müddət meydanlardan kənarda qalıb. Bəlkə də bu birbaşa nəticələrə təsir göstərən amildir. Demirəm ki, İzaz Sabar olsaydı onlar bu dəqiqə ikinci yerdə edilər, çempionluğa oynayırdılar. Amma bundan daha yaxşı nəticələr ola bilərdi. Çünki bu dəqiqə İzaz Sabardan daha yaxşı müdafiəçi sabahda yoxdur. Bu artıq faktdır. Yəni Çakla mövsüm ərzində həqiqətən nəyə görə 3-4 mövsüm ərzində mərkəz müdafiəçilərindən söhbət gedir. Yəni, bəli, bəli. Hadudi, çünki Amin Seydiyev görür, o da qol vurur. Yox, Hadudi, Rəhman Daşdəmirov, Çakla və onların yanında İras Abar fərqli tərəzilərin fərqli gözlərindədirlər. Tərəzinin fərqli gözlərindədirlər və Çaklanda gördük bu mövsüm ərzində artıq kifayət qədər vaxt keçib. Adaptasiya dövrü də keçib, çempionata uyğunlaşma, bilmirəm, formanı bərpa etmə, hər şey üçün vaxt vardı. Amma oyunu ilə nəyə görə 3-4 il ərzində İspaniya Ligasının Azərbaycan çempionatı səviyyəsində düşdüyünü nümayiş etdirir. Yəni, Çakla ümidləri doğrultmadı. Halbuki çox böyük ümidlərlə Abdullah Ba kimi müdafiəçinin yerinə transfer olunmuş bir futbolçudur. Çox böyük təcrübəyə malik, elə təxminən Abdullah Ba qədər təcrübəyə malik bir müdafiəçidir. Amma heç bir şəkildə ümidləri doğrultmadı. Hələ İras Abar olmasa, ümumiyyətlə bu yaxşı oyunların sayı da bundan da az olacaqdır. Əminəm ki, dünənki maçda artıq ilk hissədə Qarabağ daha çox gol vuracaqdır. Bu arada İras Abar xatırlasa biz ötən mövsüm danışırdı ki, Qarabağa qarşı heç cür oynaya bilmirdi. Bəxtiyar oynayırdı çox vaxt. Ya zədələ olurdu, ya limitə düşürdü. Oyunun əvvəlində zədələnirdi. Qırmızı vərəqə bir dəfə almışdı. Qırmızı vərəqə də alırdı. Amma nəhayət, yəni təbii ki, bu mövsüm oynadığı görüşlərdə də var idi, amma nəhayət bu mövsüm özünü tamamilə fərqli göstərə bildi sırf Qarabağa qarşı. Çox vacib, əslində bütün hər şeyinə yanaşıb edirəm, çox vacib qələbə qazandı. Əgər bir görüşü məğlub olsaydı, sabah da Səbailin vəziyyətində Avrokuboklara yalnız möcüzəyə yaxın bir nəticələrlə vəsi qazana bilərdi. Bunu unutmaq lazım deyil. Əslində burada bir sual da var da.
biz danışırıq ki, Qarabağlı oyunlar yəni motivasiya və s. yanaşı. Çünki Qarabağın son turlara baxanda, indi Neftçi ilə kubok oyundan sonra ardıcıl Sumqayıtla oynar. Sonra Neftçi ilə, sonra Zirə ilə, Turanla. Yəni Avrokuboklarda mübarizə aparan bütün komandalar elə sanki o keçməlidirlər o sınağı. Kim xal götürsə Qarabağdan, o gedəcək Avrokuboka, yoxsa əksinə öz aralarında kim güclü olacaqsa? Orada müxtəlif nəticələr var, amma sabah baxımından bir dənə də vacib məqam. Kimdən oynadı sabah son iki turda? Qol vura bilmədi. Hansı komandalar ki, müdafiəsi çox möhkəm quran komandalar. Və bunlardan ikisi də var qarşıda. Neftçi və Sumqayıt da var hələ. Düzdür, Sumqayıtı Rəndor üçün vaxtını uddurlar. Amma iki möhkəm müdafiə qurmağı bacaran daha iki komanda oynamalıdır. Onlar Qarabağ kimi oynamayacaqlar. Onların 90 dəqiqə hücumda keçirib vaxt fikirləşməyəcəklər ki, biz rəqibə qol vuraq. Bax, hələ komandalara qol vurmağın üstünü tapmalıdır. Yoxsa bu görüşdü qazanılacaq 3 xal sabaha heç bir kömək etməyə bilər. Təsəllüm sabah növbəti görüşdə məğlub olur. Təzədən elə bir ki, bu Qarabağ üzərində qələbənin əhəmiyyəti yoxa çıxır demək olar ki. Ondan sonra şanslar çox cüz olacaq əsli qazanmaq baxımından. Qarabağ prizmasında bir ayağını istəyir. Mən düşünmürəm ki, Qarabağ mövsümün axırına qədər görsəndi ki, bu görüşdə daxil olmaqla mövsümün axırına qədər maksimum templə futbol oynamağa çalışır. Yəni, alınır-alınmır ayrı məsələdir. Vura bilirlər, vura bilmirlər, ola bilər xallar itirsinlər. Amma axıra qədər eyni templə, hansı yerlə olur olsun, maksimum futbol oynamağa çalışacaq. Bu isə, bax, bu da sabahın xeyrinə olan amillərdir. Çünki bütün digər rəqiblərlə görüşləri qalıb. Neftçi ilə, Zirə ilə, Sumqayıtla, hamısı ilə görüşləri qalıb. Sabah Zirə ilə oynadı. Turan Tovuz da görüşləri qalıb. Qarabağın qalıb. Olan dörd rəqibini, hamısının rəqibləri qalıb. Sabah bu üç xalına çox şey xeyrinə dəyişdi. Amma dəyişdi mi, onu növbəti turdakı nəticədən çox şey asılır. Sabah Turan Tovuz, həmin o komandalar, Turan Tovuzlar Zirə ilə oyunlarda yalnız damlı olaraq məqlubiyyətlər alacaqsa, yəni bu nəticələrin heç bir təsiri olmayacaq. Əgər onlar bərabər şəkildə xallara öz aralarında bölüşsədirlər, o zaman və ya təxminən bərabər şəkildə bölüşsədirlər, o zaman deyə bilərdi ki, Qarabağla kim xal götürdü və ya 3 xal götürdüsə, önə çıxdı. İndiki sabah haqqında belə inamlı danışmaq olmur, amma ən azın bu qələbə əvvəlki mövsümün əvvəlki dönəmlərində heç bir təsir göstərməyib, gedişata demək olar ki, təsir göstərməyib sabahın çıxışları baxımından. Amma bu qələbə bəlkə də təsir göstərdi, çünki Rendur üçün çox vacib qələbədir bu. Yəni, Qurban Qurbanovla ilk dueldən qalib çıxan məşqçilər çox azdır Premier Liqamızda. Yəni, son 7-8 ili götürsək, debüt edənlər, əcnəbilər olsun yerlilər, olsun Qurban Qurbanovla ilk dueldən qalib çıxmaq öz-özünə bir naliyyətdir.